Zibillikdən butulka yığırdım. Bədənim yaralmışdı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Aktyor Elcan Rəslov sözbaz verilişinin qonağı olub. Axşam az xəbər verir ki, aktyor uşaqlıq illərində yaşadığı çətinliklərdən danışıb. İlk qazancım deyəsəm bir Məmməd idi. 6 ya 7-ci sinifdə oxuyurdum. O zamanlar Yeniasamalda binalar yox idi. Düzənlik bir yer idi. Yığılan zibilləri aparıb ora tökhürdülər. Qonşularımızdan 1-2 nəfərlə oranı kəşf etmişdik. Çünki ən çox butulka orada olurdu. Zibilin içindən butulqaları yığıb təmizləyib yeşiklərə yığırdıq. Bədənimizin hər yeri yara idi. Çünki zibilin içindən butulka yığdığımız üçün cücüllər bizi dişləyirdi. Adı Səid olan bir dostum var idi. Mənə yaxından baxıb dedi ki, çox pis gündəsən, heç kim üzünə də baxmayacaq. Sonra çox pis oldum ki, bəlkə də bir də ora getməyim, amma yenə də getdim. O qədər getdim ki, orada da butulka bitdi. Bunları danışmaqdan heç zaman utanmamışam.